Azərbaycan UEFA-nın 5 illik klub əmsalı reytinqində 25-ci pilləyə yüksəlib. Ölkə klublarının Avropadakı nəticələr əsasında formalaşdırılan bu göstəricidə Azərbaycanın hesabında 23.687 xal var. Qeyd edək ki, UEFA-nın ölkə əmsalı reytinqi Avropa klublarının Çempionlar Liqası, Avropa Liqası və Konferans Liqasındakı çıxışlar əsasında formalaşdırılır. UEFA hər ölkənin həmin mövsümdə topladığı əmsalı hesablayır və son 5 mövsümün göstəricilərini birləşdirərək ümumi reytinqi müəyyənləşdirir. 26 avqust 2026-cı il tarixində olan göstəriciyə əsasən Azərbaycan 23.687 xalla 25-ci pillədədir. Bu yüksəlişdə əsas səbəblərdən biri Sabah klubunun UEFA Çempionlar Liqasının qrup mərhələsinə keçməsində olub. Sabah play-off mərhələsinin cavab oyununda İsrailin Hapoel Beersheva komandasını 5-2 hesabı ilə məğlub etdiyi üçün Azərbaycanın ölkə əmsalına 1750 xal əlavə edilib. 2026-2027-ci il mövsümündə Azərbaycan Avropa klub turnirində 4 komanda ilə təmsil olunub. 2026-2027 mövsümü üzrə Azərbaycanın cari mövsüm əmsalı isə 5125 xal təşkil edib. Bu göstəriciyə görə Azərbaycan Avropada 1-ci sırada yer alıb. Belə ki, bu mövsüm heç bir ölkənin klubları bu qədər xal əldə etməyib. Azərbaycandan sonra ən yüksək xalı Norveç klubları toplayıb. 4600 xal. 2026-2027 mövsümündə Avropada 4000-dən çox xal toplayan cəmi 5 ölkə olub. Azərbaycan, Norveç, Türkiyə, Rusiya və Slovakiya. Məlumat üçün bildirək ki, reytinqin ilk pilləsində İngiltərə qərarlaşıb. İngiltərənin hesabında 101.907 xal var. İtaliya 87.732 xalla ikinci, İspaniya 82.493 xalla üçüncü, Almaniya 80.259 xalla dördüncü, Fransa isə 68.010 xalla beşinci olub. Türkiyə 49.675 xalla 9-cu, Polşa 44.825 xalla 10-cu, Çexiya 44.325 xalla 11-ci, Yunanistan isə 43.412 xalla 12-ci sıradadır. Azərbaycanın 25-ci pillədə qərarlaşması ölkənin Avropanın orta reytinq qrupunda yer aldığını göstərir. Onu da bildirək ki, Azərbaycan keçmiş SSR ölkələri arasında Ukraynadan sonra ən yüksək göstəriciyə sahib olan yeganə ölkə olub. 55 ölkənin yer aldığı reytinq siyahısında keçmiş SSR ölkələrinin mövqeyi belə olub. 23-cü yer Ukrayna, 25-ci yer Azərbaycan, 28-ci yer Rusiya, 33-cü yer Ermənistan, 36-cı yer Latviya, 38-ci yer Qazaxıstan, 40-cı yer Moldova, 45-ci yer Litva, 48-ci yer Estoniya, 51-ci yer Gürcüstan. Onu da xatırladaq ki, Rusiya klubları UEFA yarışlarından uzaqlaşdırıldığı üçün 2026-2027 mövsümündə heç bir Rusiya klubu iştirak etməyib. UEFA buna görə Rusiyaya bu mövsüm üçün son 5 mövsümdə qazandığı ən aşağı mövsümlük əmsalı 4333-ü tətbiq edib.